Azərbaycanda da dəyişikliyin olması üçün nələr etmək lazımdır? Müxalifət lideri Əli Kərimli özünün yazdığı Facebook qeydində bu mövzuya toxunub. Gəlin dinləyək. Azərbaycanda da dəyişiklik olacaq. Dörd bir tərəfimizdə xalqlar öz təşkilatlanmış mübarizəsi ilə tarix yazır. Hansı tərəfə baxırıqsa, xalqların təşkilatlanmış, ölkələrini, talələrini dəyişən fədakar mübarizəsini görürük. Nə vaxta qədər biz başqa millətlərin yazdığı tarixi oxuyub kök götürəcəyik? Bəli, bizim də tarix yazdığımız, hətta dünyada ilin xalqı olduğumuz zamanlar olub. İkinci Qarabağ savaşında da hamılıqla birləşərək ordumuzun tarix yazmasına zəmin yaratmışıq. Ancaq son illərdə biz sanki tarix tamaşasında izləyici, seyirci rolunu oynayırıq. Ölkəmizdə dəhşətli haqsızlıqlar baş verir. Bütöv nəsillər inkişaf etmək, xoşbəxt olmaq hüquqlarından məhrum edilir. Soydaşlarımız repressiyanın, işgəncənin, təhsilsizliyin, səhiyyəsizliyin, yoxsulluğun, ədalətsizliyin, hüquqsuzluğun qurbanı olur. Ölkədə elə bir repressiv şərait yaradılıb ki, ayrı-ayrı fərdlərin, kiçik qrupların bu repressiya maşını qarşısında duruş gətirməsi, mübarizə aparması çox çətindir. Bütün bu bəlalarla yalnız təşkilatlanaraq, sıx birləşərək uğurla mübarizə aparmaq olar. Azərbaycanda köklü dəyişiklik istəyən hər kəsi ölkəmizin ən yaxşı təşkilatlanmış gücü olan Azərbaycan Xalq Cəbhəsi Partiyasında birləşməyə dəvət edirəm. Anketi doldurun, sıralarımıza qoşulun, gücümüzə güc qatın. Birgə səylərimizlə ölkəmizdə demokratik dəyişikliyə nail olaq, vətənimizi bir ailənin əsarətindən xilas edək. Oğurlanmış sərvətlərimizi xalqımıza qaytaraq. Nəhayət bu ölkənin sərvətləri bir ovuc oliqarxa yox, bütövlükdə xalqa xidmət etsin. Bu ölkədə də qanun şah olsun. Hər bir vətəndaşımız hüquq və azadlıqlarını maneəsiz reallaşdırsın. Millətimiz işsizlikdən, yoxsulluqdan xilas olsun. Xalqımız azadlıq, ədalət və inkişafa qovuşsun. Siz də AXCP sədri Əli Kərimlinin çağırışına səs verib Azərbaycan Xalq Cəbhəsi Partiyasına qoşulmaq istəyirsinizsə, Facebook sosial şəbəkəsində AXCP fəalları ilə əlaqə saxlayın və yaxud ekranda gördüyünüz bu linkə daxil olub anketi doldurun.